bu sözləri danışırsan deyib bu Allaha ibadət eləyən, bunun əxlaqına bax, bu Allahı tanımayan bunun əxlaqına bax. Bu yaxşıdır. Daha deyir ki, bu ibadət eləyir, amma bu Allah deyən ibadət deyil. Doğrudan ibadət eləyirsə, ibadət əxlaqı düzəltməyə bilməz. Qısadə söyləyir, Allaha bəndəlik, mənəhməsliyi öldürür. Mənəhməslik olmayan yerdə də ixtilaf yoxdur, mərhəmət var, rəhmət var, mehribançılıq var. Əxlaq bunun sayəsində islah ola bilər. Amma bu gün cəmata yaxşılıq bütö də çevrilib qabil məntiqi dünyanı tutub aparır. Qabil yaxşı iş gördü, Allah niyə qəbul eləmir? Çünki Allahla əlaqəsi yoxdur. Peyğəmbərlərin hədəfi başqadır. Əsas əxlaq deyil, əsas bəndəlik idi. İşim yaxşıdır, əməlim yaxşıdır, yox, özün necəsən? Allahın işi bunlandır. Özün Aməllər yaxşı ola bilər, yaxşı görünə bilər, amma əməl sahibinin keyfiyyəti daxili önəmli məsələdir.